Hörmətli və dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masasar qəsəbəsində, Masasar məktəbin yaxınlığında gözəl bir iki mərtəbəli dörd otaqlı bir həyət evi təqdim edirəm. Hörmətli izləyicilərimiz, gördüyünüz kimi bax bu formada gözəl xarici görünüşə malik bir evdir. Belə bir çöl qapısıdır. Bax bu formada uzaqdan idarə olunan jalü sistemidir. Evin bu formada xarici görünüşü var. İki mərtəbəli, dörd otaqlı gözəl bir həyət evidir. Nəzərinizə çatdırım ki, Masasar məktəbin yaxınlığında əla bir yerdə yerləşir. Bax, bu formada gözəl həyət yanı sahəsi var. Hörmətli izləyicilərimiz, bir daha da nəzərinizə çatdırıram ki, ev 4 otaqdan ibarətdir, yaxınlığında 535 və biraz irəlidə 525 nömrəli marşrut xətləri var. Bax, burada həyət gördüyünüz kimi tamet daşlar döşənilib, yanına keçmək olur. Bax, buradan belə yanına keçmək olur. Və daxil olacağıq evin içinə. Ümumilikdə 136 kvadratmetrdir bu evin kvadrat sahəsi, yəni son təmirə aid tamamlanma işləri qalıb və belə bir şans da var ki, bu evi alan şəxsə, yəni burada divar kağızlarında, laminatda, qapıda seçim mümkündür. Deməli, bax burada gördüyünüz kimi ikinci mərtəbəyə qalan komplekalanlardır. Birinci mərtəbədə bir qonaq otağı, bir mətbəx və bir sanitariya qovşağı var. Bax burdan dəhlizdən daxil oyorkən sol tərəfdə belə bir qonaq otağı hörmətinizə izəyiz. Burada televizorun yeri yığılıb. Döşəməsi laminat olacaq. Tam hazır şəkildə bu ev təhvil veriləcək. Bax gördüyünüz kimi kombi xətləri çəkilib, bu otaqda burada e, mətbəxi də hörmətinizdəcəyəsiniz. Bax P1 mətbəxidir. Burada hamam otağıdır. Yəni burada artıq e, moika qoyulub. Bu da pəkanların altında kladovkaçısıdır. Qalxırıb ikinci mərtəbəyə Mərtəbələr arası monolit betondur. Burda ikinci mərtəbənin dəhrizidir. İkinci mərtəbədə birinci otağı da bax bu formada gördüyünüz kimi. Burda ikinci mərtəbədə olan ikinci yataq otağıdır. Bax bu formada fiqur yığılıb tavanda. Burda da ikinci mərtəbədə olan üçüncü yataq otağıdır. Hörmətli izləyicilərimiz, bu evdə divar kağızına yəni seçim var. Bağ görürsüz görə. Həmin otağın artıq bütün işləri yekunlaşıb. Divar kağızları və bir sözlə desək, yəni təmir, qalan təmirin yekunlaşmasında alıcı yəni öz zövqünü təyin edə bilər. Bax görürsünüz, burada da balkonudur. Qiyməti 70.000 manat, başlanğıc qiymətidir. Real alıcılara qiymətdə endirim olunacaq. Yəni 70.000 manat tam hazır vəziyyətində nəzərdə tutulub. Real alıcılara hörmətinizəcəyimiz bir daha təklif edirəm endirin olacaq. Səhədlər də tam qanunudur. Notarial qaydada da alqı-satqı prosesi yerinə yetiriləcək.